Quba Destinasiya Menecmenti Təşkilatının təqdimat mərasimində bildirilib ki, bu qurumun yaradılmasında əsas məqsəd Quba-Qusar bölgəsi üzrə turizm layihələrinin icrasına dövlət dəstəyini həyata keçirməkdir. Təqdimat mərasimində çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev son dövrlər ölkəmizdə, o cümlədən Qubada digər sahələrlə yanaşı turizmin inkişafı istiqamətində də əldə olunan nailiyyətləri konkret faktlarla iştirakçıların diqqətinə çatdırıb. İcra başçısı vurğulayıb ki, 2016-cı ilin sonunda dövlət başçımızın sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında ixtisaslaşmış turizm sənayesinin inkişafına dair strateji yol xəritəsinə uyğun olaraq, Qubada da turizm sənayesinin effektiv fəaliyyətinin təmin olunması istiqamətində işlər görülür. Həm daxili turizmin inkişafı, həm də Azərbaycanın beynəlxalq turizm bazarına inteqrasiyası, ölkəmizə daha geniş miqyasda xarici turist səfərlərinin təşviq edilməsi başlıca vəzifələrdəndir. Azərbaycanımızın turizm sahəsində artıq bir brendi olan Quba rayonu əlverişli coğrafi mövqeyinə və zəngin infrastrukturuna görə turistlərin ən sevimli məkanlarından birinə çevrilib. Qubada saysız-hesabsız təbiət möcüzələri, 162 tarix və memarlıq abidələri var. Rayon ərazisində 50-dən artıq otel və otel tipli müasir istirahət mərkəzləri fəaliyyət göstərir. Füsunkar təbiətli Quba həm yay, həm də qış turizmi üçün yüksək potensiala sahibdir. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev isə çıxışında ölkəmizdə turizmin inkişafı istiqamətində görülən işlər və bu sahədəki perspektivlər barədə ətraflı məlumat verib. Qeyd edib ki, qeyd olunan istiqamətlər üzrə Quba rayonu xüsusilə fərqlənir. Gələcəkdə Quba-Qusar bölgəsində turizmin inkişaf layihələrinin icrasına dövlət agentliyi olaraq hər cür dəstək və yardım göstəriləcək. Təqdimat mərasimində turizm sahəsində fəaliyyət göstərən yerli və xarici mütəxəssislərin təqdimat xarakterli məruzələri dinlənib. Quba-Qusar bölgəsinin turizm potensialı və perspektivləri geniş müzakirə olunub. Təqdimat mərasimindən sonra Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev və Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Qafqazın yeganə turizm təyinatlı televiziyası olub, Qubada fəaliyyət göstərən Qafqaz televiziyasının qonağı oldular. Elten Qədimbəyli baş direktoru olduğu Qafqaz Müstəqil Televiziya və Radio şirkətinin fəaliyyət istiqamətləri, hazırki telelayihələr və perspektiv verilişlər, əməkdaşların yaradıcılıq potensialı və fəaliyyət şəraitləri barədə ətraflı məlumat verib. Yeni qurulan Qafqaz televiziyasının müasir texnika avadanlıqları, yayın və montaj otaqları, çəkim studiyaları qonaqlarda xoş təəssüratlar yaradıb. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.